Əməkdar artist Elza Seyidcahan, meyxanaçı Vüqar Əbdülün 5'de 5 akşam şovunda dile getirdiği Elza şiir yazmasın. O şiir yaza bilmir. Bir de görürsen girir şiirlerin içine ana gaz, ananas. Etme belə başına dönüm sənin Elza. Sözlerine sert reaksiya verip. Bir gaz oxu az istinaden bildirir ki, sənətçi Xəzər televiziyasında yayımlanan X Magazin programında meyxanaçının qalmaqallı çıxışına kəskin şəkildə münasibət bildirib. Vüqarı dostum, qardaşım kimi qəbul etmişəm. Başa düşmədim ki, o bu sözləri niyə söylədi? Qəlbim Vüqardan incidi, sızladı. Paxıllar güya məni başa düşməmiş kimi özlərini aparırlar. Gülürlər mənə. Onlar hirsindən gülürlər. Elə paxıl insanlar var ki, içi qaynasa da üzü gülür. Amma onlar çarəsizlikdən gülürlər. Elza bilir nəyi bilir, nə yazır. Ananas şiirimin də ardı var. Bunu ağıllı adam dərk etsə, biləcək ki, Elza yazdığı şiirdə nə demək istəyir. Bir insanın ki həyatı eş-işrətdən, gecə klublarından ibarətdirsə, mənim şiirimi başqa istiqamətə yozacaq.